Təşəkkür edirəm Vasif müəllim. Mən də bəyimizi, gəlinimizi ürəkdən təbrik edirəm. Xoşbəxtlik arzu edirəm. Göylər qədər sütunsuz xoşbəxtlik arzu edirəm. Təqdimata ehtiyacı yoxdur. Burada hamısı qaymaqlardır. Eşq olsun sizlərə. Allah sizin işinizi biz musiqiçilərə salsın. Amin inşallah deyirik. Gəlsin gözəl musiqilərimiz. Hər kəsi rəqsə dəvət edirik. Teymur müəllim. Mən təklif edirəm. Buyurun. Baby!
razı olsun hamuzdan. Xalid Əhmədov eşq olsun, var olasın.